Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Hesablama Palatası Azalda yoxlamalara başlayıb. Məlumatı bugün Hesablama Palatasının sədri Vüqar Gülməmmədov Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında deyib. Gülməmmədov bildirib ki, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətində yoxlamalar başlanılıb və əmlakının auditi aparılır. Yoxlamaların iyun ayında başa çatdırılması nəzərdə tutulub. Gülməmmədov bildirib ki, aparılan yoxlamaların nəticələrinə dair məlumatlar paylaşılacaq. Paşinyan dünən Putinlə olan görüşü barədə mətbuata qısa açıqlama verib. O, Rusiya prezidenti Vladimir Putinlə olan görüşünü məhsuldar adlandırıb. Paşinyan deyib ki, Putinlə məhsuldar müzakirə aparıb və mühüm birgə bəyanatlar qəbul ediblər. Başnazir bildirib ki, onlar görüşdə təhlükəsizlik Qarabağ məsələsini müzakirə ediblər və proseslərlə bağlı yekun razılığa gəliblər. Görüşdə eyni zamanda regional infrastrukturların blokdan çıxarılması və Ermənistanla Azərbaycan arasında delimitasiya və demarkasiya məsələsi də müzakirə edilib. Bu arada Nikol Paşinyan eyni zamanda Rusiya Dövlət Dumasının sədri Vyacheslav Volodinlə də görüşüb. Azərbaycanla Qırğızistan arasındakı tərəfli sazişlər paketi imzalanıb. Əsasən iki ölkənin dövlət başçıları Azərbaycanla Qırğızistan arasında strateji tərəfdaşlıq haqqında bəyannamə imzalayıblar. İki ölkənin dövlət idarəçilik akademiyaları, dövlət telekanalları, kənd təsərrüfatı nazirlikləri, antihisar komitələri, rabitə və rəqəmsal inkişaf nazirlikləri arasında əməkdaşlıq sazişi imzalanıb. Bununla yanaşı hava daşımaları, əqli mülkiyyətin qorunması və iki ölkənin maliyyə nazirlikləri arasında əməkdaşlıq haqqında hökumətlər arası saziş imzalanıb. Bugün Nizami rayonunda qətl hadisəsi baş verib. Belə ki, 2007-ci il təvəllüdlü oğul anası 1985-ci il doğumlu Ülviyə İsmailovanı qısqançlıq zəminində bıçaqla qətlə yetirib. Nizami rayon prokurorluğunun verdiyi məlumata görə, aprelin 20-sində saat 12 radələrində Ülviyə İsmailova aldığı xəsarətlərdən ölməsi barədə onlara məlumat daxil olub. Aparılan ilkin araşdırmalarla zərər çəkmişin 2007-ci il təvəllüdlü oğlu qısqançlıq zəminində anası Ülviyə İsmailovaya bıçaq xəsarətləri yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Qətlə yetirilən qadının 15 yaşlı oğlu şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Kino Agentliyi Publik Hüquqi Şəxsin yaradılması barədə sərəncam imzalayıb. Fərmanda məqsəd Azərbaycanda kinematografiya sahəsində dövlət siyasətinin həyata keçirilməsinin təkmilləşdirilməsi, Azərbaycan kinematografiyasının beynəlxalq rəqabətdə davamlılığının təmin edilməsi, yerli istehsal və yayım infrastrukturunun müasirləşdirilməsidir. Fərman əsasən Mədəniyyət Nazirliyinin tabeliyində Azərbaycan Respublikasının Kino Agentliyi Publik Hüquqi Şəxs yaradılıb. Müəyyən edilib ki, agentlik Azərbaycanda kinematografiyanın inkişafının, o cümlədən yerli və müştərək kino istehsalının dəstəklənməsi, kino mədəniyyətinin təbliğinin təşkili, kinematografiya müəssisələrinin və kino sənayesi iştirakçılarının fəaliyyətinin, eləcə də kinematografiya sahəsinə yeni informasiya, kommunikasiya texnologiyalarının və innovasiyalarının tətbiqinin stimullaşdırılması, Azərbaycan kinematografiyasının dünya kinematografiyasına inteqrasiyası sahələrində fəaliyyət göstərən nazirliyin tabeliyindəki kinematografiya müəssisələrini idarə edən və onların fəaliyyətinə nəzarəti həyata keçirən publik hüquqi şəxsdir. Böyük Britaniya, Kanada və Birləşmiş Ştatlar Rusiya ordusunun Donbasda başlayan iri miqyaslı hücumu ilə əlaqədar olaraq Ukraynanın müdafiəsi üçün daha çox artilleriya göndərməyi vəd ediblər. Bu barədə qərar liderlərin danışıqlarından sonra qəbul olunub. Britaniyanın baş naziri bildirib ki, Ukraynaya artilleriya dəstəyi lazımdır və onlar həmin dəstəyi göndərəcəklər. Kanadada ağır artilleriya silahlarını göndərəcəyini vəd edib. Pentagonun rəsmi nümayəndəsi John Kirby isə
bildirib ki, ABŞ uzun müddətli təlimlər tələb etməyən və dərhal döyüş meydanında istifadə edilə biləcək sistemlər göndərməyə çalışacaq. Almanya isə Ukraynaya hava hücumundan müdafiə sistemləri və döyüş sursatları göndərəcəyini vəd edib. Bütün bunların fonunda Ukrayna Prezidenti Vladimir Zelenski bildirib ki, Kiyev olduqca yaxşı dəstək alır ancaq bu yardım daha da güclü ola bilərdi. Bu arada Rusiya Donbas hücumunda iştirak etmək üçün Suriya, Liviya və digər ölkələrdən 20 minə yaxın muzlu əskər göndərib. Avropalı rəsmi şəxs The Guardian nəşrinə belə bir müsahibə verib. Stat, biz Suriya və Liviyadan Donbasın şərq bölgəsinə doğru bəzi hərəkətlər görmüşük və bu əskərlər daha çox Ukrayna müqavimətinə qarşı top yemi kimi istifadə olunacaq. Kremlin sözçüsü Dmitri Peskov Rusiya-Ukrayna arasında imzalanacaq sülh sənədi barəsində danışıb. O deyib ki, Moskva sülh sənədi layihəsinə aidin ifadələrlə Kiyevə təhvil verib. Lakin Kiyev hələ ki Moskvaya rəsmi cavab verməyib. Peskov deyib ki, artıq top Kiyevdədir. Moskva reaksiya gözləyir. Lakin onlar prosesi intensivləşdirməyə çalışmırlar. Ukrayna Prezident Aparatının rəhbərinin müşaviri Mikhail Podolyak isə Dmitri Peskovun sülh sazişi ilə bağlı sənəd layihəsinin Kiyevə ötürülməsi ilə bağlı açıqlamasına münasibət bildirərək deyib ki, Rusiya Federasiyası bu və ya digər prosesi təzyiq göstərmək üçün yüksək səslə bəyanatlar verməyi çox sevir və bu onların ənənəvi taktikasıdır. Məsələ isə həmişə daha sadədir. Podolyak deyib ki, İstanbul raundunda qarşı tərəfə Ukrayna tərəfindən formal mövqeyi verilib və Rusiya tərəfi onu oxuyub, ancaq indi onlar sadəcə öz əks mövqeylərini verirlər. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə aprelin 21-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Gündüz güclü şimal-qərb küləyi əsəcək, axşama doğru isə mülayimləşəcək. Havanın temperaturu gecə 10-13, gündüz 15-18, Bakıda gecə 10-12, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək. Nisbi rütbə isə 60-70% olacaq. Azərbaycan rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq. Əsasən şimal və qərb rayonlarında intensiv olacaq, dolu düşəcək. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 9-14, gündüz 17-22, dağlarda gecə 1-6, gündüz 6-11 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.